Xırdalan şəhəri quşçuluq massivi. Hal-hazırda bura olduğumuz yer Xırdalan şəhəri quşçuluq massivi gedir. Burada qardaş bizim problemimiz nədir? Yağış yağdı, bir balaca yağış yağdı qardaş, baxın. Çəkişdə indi özünüz də görürsüz. Çəkin göstərir. İndi biraz 3 gündür ki burada yağış yağmır, yollarımız biraz quruyub. Amma yerdəki palçığa yəni gözlə görüləsiz də fakt. 2 aydan 3 aydan çoxdur ki burada iş gedir. Təmir işi gedir. Adı təmir işidir. Yolların təmiri. Yolda nə təmir gedir? Kanalizasiya çəkilir, su çəkilir. Kanalizasiyanı çəkdilər qardaş, gəldilər kanalizasiyanı göz çəkməyə. Bu fəhləlik burada heç nə yoxdur. Burada işləyən fəhləlik heç nə yoxdur. Sağ olsun dövlətimiz, hökumətimiz sağ olsun ki, bu yollara görə, bizim cəmaata görə bura maliyyə ayırıb. Dövlət bu dövlət səviyyəsində soruşduq bura nə üçün, kim remont eləyir, dövlət ayrılıb. Bu dövlət bunu ayırıb da qardaş, buranı nə şübhə eləyirsiniz? Dövlət bunu ayrılıb, özləridir. Dövlət ayrılıb. Qardaş, bax, baxın, yollarımız budur. Bax, tezdən uşaqlar dərsə gedə bilmir. Yaşlısı var, qocası var, nə bilim, cavan uşaq. Bura qardaşımı skoru çağırdı. Qardaşım biraz nasız oldu, skoru çağırdı. Skoru bax, düz yandı başda. Hələ bura qazılmışdı, yolu bağlayıb da düz yanıb başda. Biz qardaşım buradan aparmışıq skoruya. Skoru qapıya gələ bilməyib. Oradan bura məsafə göt baxın da, oradan bura kimi gələ bilməyib. İndi burada cəmaat yoxdur, hamı işdə gücdədir. Heç kim şey eləyə bilmir. Hamının burada şikayət var, problemi var. Bunu dövlət buna ayırıbsa, gəlin həll eləyin də bu. Burada nə var ki? Bax, aylardan neçə aydır burada iş gedir. Bax, 3 aya yaxındır ki burada iş gedir. Problem bax budur. Görün nə qədər bax belə bir problem. Baxın da bu. Görün vəziyyətə baxın. Qazı tökürlər orada. Bax, qonşularımız öz sayəsində kiminsə dostu tanışı varsa gətirib bura daş tökdürüb. Burada işləyən strojkalarda çağırıb zəng eləyiblər sağ olsun. Bu daşları bax bu gördünüz. Bu zibil daşları bu qonşular öz şeyi ilə çağırıblar, dost tanışlar, pulu ilə, nə bilim, nə isə də çağırıblar, gətirib tökdürüblər bura. Öz gücünə, cəmaat və bunları öz gücünə yaydırıb eləyib. Gətirib bura yol bitkinə qoyub çıxıb gedirmiş. Belə ola. Mən deyirəm ki, bunlara deyirəm ki, ustalara, fəhlələrə deyirəm ki, sizin rəhbərliyə, sizə sözüm yoxdur, sizin rəhbərliyi əgər bu palçıqda gəlib getməyə razıdırlarsa, razılar. Mən onlara heç nə demirəm də. Yəni mən onlara heç bir söz irad bildim. Yerinə yetir, hansı şirkət? Şirkət gəlir, 5 dənə şirkət gəlib bura. Təsəvvür edin, 5 dənə qrup gəlib bura. Bu gedir, o gəlir, bu gedir, o gəlir. Demirəm 3 aydan artıqdır ki, burada iş gedir. Ha, ortalıqda da olan budur da, baxın. 3 aydan artıq gedən iş budur, ortalıqda olan da budur. Fakt budur. Bu işdir. Əgər bunu iş sayırlarsa, gördükləri iş budur. Yəni gördükləri iş budur. Ya qış oldu. Noyabr, dekabr ayı, qışda bu qış ayları gedir. Qaz kəsiləcək, işıq kəsiləcək. Hər il, hər il, hər il burada qaz işıq kəsilir. Hər il. O il yoxdur ki, burada qaz işıq kəsilməz. İlin axırı olur. Zəng eləyirsən qazda, işıqda. Nə vaxt zəng eləyirsən, problem var. Xətlərdə problem var, bərpa işləri gedir. Bu xətdə problem varsa əgər, bunun vaxtında bərpa eləyir. Hər il necə olur, burada remont gedir, bərpa gedir. Artıq yüklənmə var. Artıq yüklənmə var, bu qoymayın da bunu. Artıq yüklənmə nəyə görə olmalı? Artıq yüklənmə var. Özünüz eləyirsiniz də, kim eləyir ki?